sizin isə kameranın altına belə bir müraciət etmişəm, necə ki sahasına var və ya da hansısa bir kişi ola bilər. Xəbər verdiyimiz kimi Sumqayıt Ağır Cinayətlər Məhkəməsində məşq zamanı 7 yaşlı Fərid Bakarovu öldürməkdə təqsirləndirilən idmançı Mehman Xəlilovun cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Məhkəmənin hökmü ilə Mehman Xəlilov 19 il azadlıqdan məhrum edilib. Ağırlı insan, hansı düşünün dərdə əvvəlki insan, doğru hareket edə bilər. Sadəcə, hadisə mənə başıma gəlir. Sumqayıt Ağır Cinayətlər Məhkəməsində keçirilən yekun iclasda təqsirləndirilən müttəhim Mehman Xəlilov son sözünü deyib. Mehman Xəlilov son sözündə az yaşlını qəsdən öldürmədiyini bildirib. Mənim o uşağa qarşı nə qərəzim ola bilərdi? Mən onu bilərəkdən öldürməmişəm. Fərid mənim ən sevdiyim tələbəm olub, onun üçün canımı da verərdim. Kim kameralar altında adam öldürər? Bu hadisə istəmədən başıma gəlib, bədbəxt hadisədir. Mənim üçün şeytan o uşaq üçün əcəl idi. Məlum video sosial şəbəkələrdə yayıldı deyə belə oldu. Mən o götürüb mənim hissəyə atmamışam, deyə özünü təslim olmuşam. Demişəm, mənim də olub belə bir şey. Sadəcə mən bilə edəməmişəm, mən başa